Sumqayıt Bulvarının 1 kilometre genişlendirilmesi işleri sürətlə aparılır. Şəhərin 70 illik yubileyinə qədər hazır olacaq bulvara gətirilən torpaq artıq hamarlanıb. Sentyabrın 1-dən yaşıllıq zolağı yaradılacaq. Bugün Sumqayıt Bulvarının davamı olan yeni bulvar ərazisində, hansı ki ümumi sahəsi 35 hektardır, mükəmməl şəkildə paralel olaraq işlər davam etdirilir. 850 metre uzunluğu olan dəniz kənarı hissədəki, hansı ki burada həm ictimai çimərlik olacaq, həm də əhalimizin, qonaqların gəlməsi üçün gözəl bir məkan olacaq. Burada 6000 kvadrat döşəmə işinə başlayır. Bu da insanların, bu əraziyə gələn qonaqların çimərlikdən istifadə edilməsində bir rahatlıq yaradacaqdır. Döşəmələrin betonlaşması etapı qutarır və döşəməyə daşlar vurulur və ən əsas torpaqlaşma işi davam etdirilir. Artıq bura gələn torpaqlar gördüyünüz kimi yayılıb da sentyabr ayından artıq qazon döşəməsinə başlanacaqdır. Ərazidə tikilən restoranlar, yeni dizaynlı fontan kompleksləri hər kəsin zövqünü oxşayacaq. Çimərlik zonasında isə geniş kabinələr yaradılacaq. Sentyabrın 1-dən qazon işi qurtardıqdan sonra parkın ərazisində işıq dirəklərinin quraşdırılması etapı başlayacaqdır və onunla da hal-hazırda sentyabrın əvvəlində biz bu parkın yuxarı hissəsində olan 850 metrə ərazinin həm sağ, həm sol ərazi hissələrində sütunlar arasındakı 6 metrəli məsafədə 75 diametrli 304 probu ilə turbalar, pirillalar quracaq ki, bu da uşaqların gəzintisində, yaşlıların gəzintisində bir təhlükəsizlik olmasın. Bu hündür bir məkana çıxıb həm dənizi gözəl panoramla seyr etsinlər, həm də parkın özünü. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.